Gürcistanın Milli Yerli Öznidarələr Asosiasiyasının təşkilatçılığı ilə Marneuli Bələdiyyəsinin icra hakimiyyəti binasında görüş keçirildi. Görüşdə 4 Vişenqard ölkələrinin nümayəndələri iştirak edirdilər. Tədbirin mövzusu öznidarələrdə urban planlar və maliyyələr idi. Marneuli də bu yöndə mövcud vəziyyətlə qonaqları icra başçısı tanış elədi. Qonaqlar isə öz tərəflərindən yerli hakimiyyət nümayəndələrinə öz ölkələrinin təcrübələrindən bəhs elədilər. Görüşün sonunda yerli hakimiyyət nümayəndələri qonaqlara xatirə olaraq hədiyyələr təqdim elədilər. Biz ilk növbədə Marneuliyə səfər eləməyə qərar verdik. Sabah da Bolnis və Dmanisdə olacağıq. Əsasən mövzu bələdiyyənin potensiallarındandır. Şəxsən icra başçıları ilə görüşürlər. Sonra müqayisələr apararaq məsləhətlər, prioritet məsələləri irəli sürürlər. Bizim iş təcrübəmiz, büdcənin təşkili, resurslarımız ilə maraqlanırlar. Biz onlara məlumat verdik. Dostlaşmağı təklif elədilər. Bu da məni sevindirir. Çox səmərəli görüş oldu. Belə tədbirlər bələdiyyəyə yeniliklər gətirir. Mən Moldovadanam. Gəlişimin səbəbi yerli hakimiyyət nümayəndələri ilə görüşməkdir. Görüşdə öyrəndik ki, bu bələdiyyədə bir çox yeni reformalar həyata keçirilir. Eyni reformalar bizim öz bələdiyyəmizdə də keçirilir. Biz həm də ölkəmizin konkret olaraq əməkdaşı olduğumuz bələdiyyənin təcrübələri ilə də görüş iştirakçılarına məlumat verdik. Biz Marneuli ilə əməkdaşlıq eləməyə hazırıq. Marneuli'de Beynəlxalq Könüllülər Gününə həsr olunmuş diskusiya keçirildi. Görüşdə Gürcistan Gənclər və İdman Nazirliyinin Gürcistan Könüllüsü proqramının nümayəndələri, eyni zamanda Helping Hand təşkilatı və Amerika Birləşmiş Ştatlarının sülh korpusunun könüllüləri yer alırdılar. Diskusiyada məktəb şagirdləri, tələbələr və müxtəlif layihələrin könüllüləri iştirak edirdilər. Könüllülərdən bəhs edən görüş təşkil eləmişik. Gürcistan könüllüləri öz təcrübələrini bizimlə bölüşəcəklər. Mən də Helping Hand-in nümayəndəsiyəm, könüllüsüyəm. Mən də öz gələcək planlarım barədə danışacağım. 1985-ci il dekabrın 17-sindən qeyd olunur. Bu tarixi BMT-nin Baş Assambleyası təyin edib. Biz bu sahəyə daha çox insanın qatılmasını istəyirik. Könüllülük barədə məlumat vermək istəyirik. Bu barədə yalnız Gürcistan könüllüləri deyil, müxtəlif proqramların könüllüləri bu tədbirdə yer alıblar. Öz təqdimatımda könüllülüyün tarixi və vacibliyindən bəhs elədim.